Park Kusar İstirahat Merkezi'nin sponsorluğuyla Ay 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 serialı başladı. Biz kan analizi vermişti, cevapları istiyirdik. Hazırdı. Bəs gəncisiniz dedi. Ha, buradadır. Buyurun. Cevabınız çıxıb. Ha? Təəssüf, Nuray xanım talisimiya daşıyıcısıdır. Səni bu qədər sevməməliydim Bilirdim cəzası ağır olacaq Mən səni bu qədər sevməməliydim Bilirdim bu sevgi çox ağladacaq Evlərik Ötürürüm Vəsqələrimizi götürürük geri yasal xidmətə Oluruq ərarvan Səni bu qədər sevməməliydim Ağrısı tuşlandı yenə qəlbimə Necə əsrərim? Bundan sonra bizik Dural, hələ deyə ona bilmirəm ki, biz evlənəcəyik Deyirəm necə bizim ağlımıza gəlməyib ya, əvvəlcədən belə eləmək Əvvəlcədən eləsəydi bu qədər qaşa-qaş doğrumuzda Bunlara görə mən bir saat gözləyirəm, hə? Cercəhizində bir dəfə əri gəlmişəm. Yaxşı. Bunu doldu. Bu qədər paltar olar. Deyim mən, deyim mən. Gözəmdə azdır, deyə maşına yığım sanamsın. Yaxşı. Ah, bilirdim bu dünya əzəldən budur. Səni də alacaq taliyəlimdən Səni başqaları oxşayacaqdı Mən dəli olanda xatirələr Buyum, nə olsun sakitçilikdir, alın köçə gələ burada yaşayaq Mən səninlə hər gibi yaşayaram Düşünürəm Amma bir dənə bu bulkulanın dadını hiç bəyənmədim, hiç evdəkilər kim deyil Baxaq, qəndir. Səni bu qədər sevməməliydim Ağrısı tuşlandı yenə qəlbimə Mən səni bu qədər sevməməliydim Göylərdə qıskaldı yerlərdə Qəddardır həyat Bilirdim könlümü
hiçbir şey görmeyeceğim. Mənə də quşu gözümdən vuran mələm deyərləri. Çılaq, başım əlinə biri vurdun sənə? Əlbəli, mən uzaqdan baxdım, sənə maralı oxşatdım da, ödəyim. Elə bildim, maralsan. Dayı, bəs dedim, vuran da elə böyürdü, elə bildim, ayıdı. Mən ayı kimi böyürürəm, Ay, mənəmim. Sən ayınla adamı seçə bilmirsən. Bax, mənəmim, bax, bizim bağda ağ ayı var, rus ayısı var, qonur ayı var. Baxdın olanda, gəl sən aparın bağa, hamısını gör. Bakı sən, sən zanı, ya sus, qobud-qobud danışma, ya da danışsansa ceyla kimi incə-incə danış. O, sən dediyin boş söhbətdir, o keçən incisin bağda ayı var idi. Dədən bir-bir, hər dəfə mən oraya gedəndə ayının birini kəsir, bir dəfə ağ ayını kəsir, bir dəfə qonur ayını kəsir, bir dəfə də o qrizliyini kəsir məni üçün. Steyk elə pişitdirib, yedizdirib, ey ma? Ay, mürəmim, sən şirin danışırsan. Sən zələtimi təkmə, bakı zətimi təkdirmə məni. Dayı dostu, dayım düz deyir də, cəmat bayramda stolun üstündə hinduşka qızardıq qoyanda sənin atan ayı qızardıq. Həy, sən hələ onu bilmirsən, nələr eləyib, ey o? Toyumuzdan sonra birinci dəfə onların evinə gelmişdi. Ayağımızın altında ay kəsdi qurbanlıq kimi. Qanını da götürdü, pakizə ilə mənim alnıma sürtdü. Kim çəkdirir o kişi məni? Ay dostum, bir də ki, daim ayınan adamı seçsə bununla gəzər deyil. Vay, səsini kəsə, gəş, danışma. Səy. Əsas oldu ki, mən yaxşı ov eləyə bildim. Yəni, babat, baran babat ov elədim, ey mən? Canım. Ay can. Bu dək ayağa durub qiyasıb təpənə çırpacam, ha? Niyə, ömrüm? Məni vurmaq da yaxşı ov elədin. Abi, sən xəbərin olmadı, ha, ömrüm? Qiyas bilirik. Sən orada, mən səni vurandan sonra odun parçası kimi babilib, dağdan babilə-belə yumurlana-yumurlana düşürdün. Altında iki dənə doğuşan qaldı, bir dənə də dağ keçsin. Üstəlik, nəyəsə dəyib belə qalxdın göyə, göydə də iki dənə kəkliyi vurmuşum sən yerə. Babat ov elədim, belə ov olmamış. Dayım, Ayza. Də yadımdan çıxmamış deyim, mən Sərvət müəllimcilə dedim ki, sən o tüfəklə vurmuşsan Ceylanı, olan gəlirlər Ceylaya dəyməyə. Gecə-gecə 100 saat sənə tapdalayacaq. Bəzdür, gəl mələ, Başa düşə bilmirəm. Bax, sənə dəxili var. Ay, Ceylan mənim saxladığım deyil, sənə dəxni var ki, sən Sərvət müəllimə deyirsən ki, Ceylanı kimsə vurub tüfəklə. Nə ilə lazımdır? Sən mərdim azarsan, yox, mərdim azar, yox, mərəm mərdim azarsan sən. Ədiyan, mərəm mərdim azar deyəndə pis çıxır, elə çıxır ki, güya mərəm mərdim azardır, demə, demə. Ay, dil çaşar düzün deyər də, nədir ki o? Səsini kəs, səsini kəs, rədd onu, Nuridə qızım, salam. Ata, salam, necəsən? Sağ ol, yaxşıyam. Nə vaxtdır, reisin nə vaxt gəlirsən, nə buyun? Artıq təyyarəyə minirəm. Aha, lap yaxşı. Xəbər eləyərsən, maşın göndərərəm aeroporta, səni qarşılayarlar. Yox, ata, narahat olma. Mən ən bahalı taksiyə oturub gələcəm. Kəsib deyiləm ki, avtobusla gəlim. Sənin də zarafatların, halka zavanı zarafatları kimi deyin. Nə oldu, özü gəlir? Deyir, bahalı taksi ilə gələcək. Əlbəttə, o Alxazmanın qızıdır. Yaxşı, deyirəm, gedək Ceyliyə də deyək ki, yazıqdır. Görəsən, o boş sıya pul verməyib, palatasını özü yıqışdıran kasıbdan bir xəstəlik keçməz ki mənə, ay Sərvət. Ay Zita, xəstə deyil, o xəstə deyil, ona güllə deyib, qırma deyib, güllə. Parasına deyib. Deyib, deyini deyib. Yaxşı, başa düşdüm. Yaxşı, həm də borcumuz da gedib bir baş çəkə yazıq. Mənim heç kimə borcum yoxdur. Deyirəm, o vaxtında köçdüyə biz o
Bağdan ha, bağ evindən. Ha, burdan uzun qalmarıq da. Sıxılıram. Birazdan başqa evə köçərik. Əlbəttə sən hər yerdə sıxılırsan da sən. Aha. Ha. Ha, bildim həkim. Bağışlayın da sizdən narahat elədim. Sağ ol. Nə dedi? Deyir qadağan olunmayıb. Yəni evlənə bilərsiniz. Amma nə olsun? Məsləhət görmürdü evlənməyimizi. Ya da deyir uşaq olmasın. Uşağın tərsimi olma ehtimalı çoxdur. Demək olar ki, deyib ki, evlənməyin də. Nuray, biz evə, pula, mala görə evlənmirdik. Bir-birimizi sevdiyimizə görə evlənirik. Düz deyə uşaq olsaydı. Amma Nuray, yəni uşaq xəstə ola bilər. Sağlam da ola bilər də. Düz deyirsən. Ola bilər. Amma olmaya da bilər. Arxasını dönüb, bizə uzanıb. Bu, nə hürmətsizdir belə? Nə hürmətsizdir? Nə olur? Yaralıdır da, yazır yaralıdır, yaralı. Hürmətsizdir. Hə, yaxşı. Cela! Sən fikir verməyə bu qırmaya, zədə fikir vermə. O güllədən asılan qırma boş şeydir. Bunlar keçib gedəcək. Bu nədir ki? Sərvət müəllim. Qırmaya qalsaydı, mən dünən çıxmalıydım, söhbət qırma söhbətidir. Dünən meçistə gəldi, axırıncı iğnəmi vuracaqdı. Necə əsəm gəldisə mələ, təpiyi necə keçirtdimsə qıza. Qız yıxıldı, dəydi divara, iğnə də sındı, qaldı budumda. Ona görə ilişim qalmışam burada. Əsəbidir, əsəbidir. Ceyla, onda İcazə ver, biz gedək də. Yastığın yüngül olsun. Çox sağ ol. Tez sağ ol. Bir şeyə qədər ehtiyacın olsa xəbər, bir qulluq bəki var bizə. Çox sağ ol, Sərvət müəllim. Yaxşı, sağ ol. Allah can sağlığı versin, çox sağ ol. Əziyyət çəkib gəldiniz. Bax, mən sənə həmişə bax, belə gözü tox, belə düşüncəli bilmişəm, ey. Sağ ol, halal olsun sənə. Sərvət müəllim, bir də 6500 ödənişi vurum da ora kassaya. Yəqin o güllədəki qırmalar çox iri olubdu. Yalan deyir, he, Sərvət müəllim. Bu üzü sozanan Allahdır, he, sizi. Sağ ol. 6500-dür. 6400-dür. 100 manatı eləm ki, o təbiqlədiyi meselistirə var, he. Ona verir ki, sakit dursun, da şikayət eləməsin bunu. Dedi ki, yaxınısı da bu can məndən çıxacaq da. 6400-dür, 6500-dür. Hı. Yaxın, nə qədər artırmayımlar, dur, çıxarırım. Gindi, gindi. Yaxşı, yastığın yüngül olsun, tez sağ ol. Çəkim gəldi, bax. Hə, sağ ol. Mən başa düşə bilmirəm. Bu axı niyə? Yenə arxasını bizə döndü. Bu dəhşət hörmətsizdir idi. Yaralı, yaralı, yaralı. Sağ olun. Sağ olun. Ha, Sərvət müəllim, gedirsiniz ya, gələm gedirsiniz. Mən dərmanını alıb indi qayıdırdım, elə. Hə, biz gedirik. Siz də burada işləri yekunlaşdırın, gəlin də. Sərvət müəllim. Çətinə biz ola bilər ki, heç gələnmədiyə, çünki bu Ceylanın relem rehabilitasiyası var deyə. Biz Park Qusar İstirahat Mərkəzində gedəcəyik. Hə, yev yoxdur, gedək. Bəlkə heç toyu da gələnmədiyə biz. Nə tər dilxor oldum əmənə. Doğru. Amma yox, biz üçün vacib olan Ceylanın sağlamlığıdır. Onunla məşğul olun. Ona görə evi yoxdur. Hələ gəlməsən, daha yaxşı olar. Nə dediniz Zülfə xanım? Deyir ki, sizsizliyə biz toyda necə dözəcəyik? Yəni, işiniz olun, işiniz olun, da? Amma mən eşitdim. Möcüzədim mənim qabağıma çıxıb. Aya, bunun qızıl dişinə bax. Nə dişinə çəkər səni mələm? Kinalardakı kimi deyə, hər şey təkildi yerə, yığdı,
Sonra dur bir ara bundan tanış ol. Mən deyəsən, iynəmi sizə vurdum. Oy. Oy. Gülməli də ki, bu oğlan. Ooo, qardaş! Əzərxan müəllim, mən bu mandalini od qiymətinə zəqat edirəm, xaricdən. Dadı yoxdur. Bunu səhər-səhər mənim bağ-bağımı alıb. Deyirəm, kasıblar ağzının dadını bilir. Ucuz da olsa bal deyir, bal. Elə aldım ki, verəyim də. Ha, açı, ha, unutdu o kasım malasında. İşimiz var, gücümüz var, qana-qana gətsəm tövcə, olmadı ki. Mən xoşbəxt olmadımsa, onlar da xoşbəxt ola bilməzlər. Bəlkə sən başa düşmürsən, he? Onun da pulu var, he? Ona görə də onlar xoşbəxt olma ehtimalı böyükdür. Başa düşmürsən, he? Rafiq müəllim, mənim başım üstündə deyil. Sən məlumat toplaya bilərsən onlar hara gedir, nə inirlər, nə işlə məşğuldurlar. Eləyə bilərsən bunu. Ha, pulu ilə dur, Rafiq müəllim. Mən dədəmin qarajda gizlətdiyi pulun nə qədərin dollar, nə qədərin manat olduğunu bilən adamam. Bu mənə üçün nədir ki? Arxayın ol. Arxayınam sənə. Bal deyə bal. Qoy görüm. Ondan deyəm, yələ alsın, ye. Ay, ay, gədə. Kes, gəl. Sərvət deyirəm, Turaldan və qızdan xəbər gəlmədi. Ha, doğrudan bir xəbər vermişlər bizə. Neçə vaxt keçdi? Kaş belə bir şey olsaydı, onlar evlənə bilməsinlər. Gülüm, sən nədir? Oğlumuzun xəstə olmaq istəyirsən, hə? Oğlumuz niyə? Qızda da nəsə ola bilər də. Elə demədi, indi o da bir tərəfən baxanda bətinində bizim nəvəmizi daşıyır. O, yəni, nə o da kiminsə övladıdır, belə demək olmaz da, bunun başqa ucu ola bilər. Yaxşı da, deyirəm bir şey olsa, yəni zəng eləyib xəbər eləyərlər də yəqin. Olmasa, özüm zəng eləyərəm. Səbrim çatmır, hə, özün zəng elə. Yaxşı, gəl. Gəl, Qiyas, gəl. Ceyla, ağrımırsan? Ölürəm. Gətir, qoy, astol. Fakizə, bu nədə gətirmişsin? Meyvət də, Ceyla, sənə gətirmişəm. Greyfurtdur, sonra kakosdur, bax, bax, mangodur. Az mango meyvədir. Bəbən elə bilirdi bu heyvanadır. Yox, yox, Ceyla, meyvədir. Gətirmişəm ki, yesən, sağalasan. Day dostu, cəmat xəstə yanına gedəndə banan aparar, mandalin aparar, alma aparar. Bunlar nə deyə gətirmişsən, özdə hərəsindən bir dənə? Ay, Qiyas, gətirmişəm ki, bunlardan hərəsindən bir dənə də. Ceyla yişin, baxsın, görsün, hansı xoşuna gəlirsə, atama deyim ki, bir kamız Ceylaya o meyvədən yollasın. Yox, yox, Pakizə düz eləmişsən, mənə belə meyvələr gətirmişsən. Yoxsa yazı xalam qızı xəstəxanada yatdı o gün. Yana gələn-gələn mandarin gətirdi, gələn-gələn mandarin gətirdi. Yazı qız mandarin yeməkdə allergiya tutdu. Axırda göndəriyordu Almaniyə allergiyasını müalicə eləməyə. Ay, gülə də bilmirəm, ey. Gic-gicə. Nə? Götür o greyfurtu, nədir? Onu olsa mən yiyə bilməyəcəm. Qeşək qəliyan düzəlt gətir, qız əziyyət çəkib, hayf olmasın. Gətir çəkək qəliyanda. O bankadakı nədir? Qara ikrad, ay Ceyla. Bax, sənə gətirmişəm. Az dəhşətsəli. 2 kilolu bankada qara ekran edirsən, satıb xəstəxananı alacaqsan. Yox, ya, Ceyla, gətirmişəm ki, ya sən cana gələsən də, bax, biz tərəfdə belədir. Bizdə hansısa qohum xəstələnəndə, papa ona tez qara ekran yolluyor. Onlar da yiyirlər, cana gəlirlər. İndi mən də gətirmişəm ki, sən də yiyəsən, cana gələsən də. Ay, sizin nəsində xəstələnən belə toy baram olur ki? Az, canlarımız alı can ciyər biz. Qeyib sənə dərman olmağa. Gəlməyib ki, elə. Yox. Dərman zat boş söhbətdir. O gedib Ceylanı vurdu o tüfəngi bastırmağa. İz itirir. Gec, gecə, gec canım o qəranı uçar, tez olar. Ay, şey Ceylan. Az, az, az. Öldüm, öldüm. Tural,
yaxşı. Dedi ki, bu bizim üçün problem deyil, hə? Biz evlənirik. Bəs sizinkilər bilsələr problem eləməyəcəklər. Nuray, sənin deyəsən yadından çıxıb o. Evdəkilərə demişik ki, sən hamiləsən. Hamilə olmadığımı da biləcəklər əvvəl. Heç bilsinlər də. Heç olmasa biraz gec bilsəydilər, yaxşı olardı. Amma məncə bilsələr problem çıxacaq yenə. Sən narahat olma, hemen bir yolunu tapacaq. Atamdır. Aç da. Şey, Nuray, bəlkə deməyə indi. Bəs səhərdən deyirdin ki, problem yoxdur. Yaxşı. Əturan, salam. Necəsən bana? Nə gec götürdün telefonu? Hə, ata, yaxşıyıq. Narahat olma. Nə oldu analizin cavabları? Tural. Tural, deyirəm, analizin cavabları nə oldu? Niyə danışmırsan? Ata, gələndə danışarıq da. Sərvət, nə oldu? Nə bilim, belə səzi bir tərgər də özə dedi ki, gələrəm evdə izah eləyərəm. Hə, deyəsən, hələ mən fikirləşdiyim oldu. Turalın varlıdır, canı sağlam böyütmüşəm. Nə olsa elə kəsib olar. Buna bax, hə. Bu nə bomba qaqaşdı. Bığına sata bax. Bığlı çıpa-çıps. Zeyla. Zeyla. Zeyla, ben sana hayalet edememişim. Zeyla. Zeyla. Vay, paçıza gaga dur. Aracını sokursan. Ben sana çoktan hayalet edememişim. Ay Zeyla. Zeyla, ben sana anlatmamışım. Zeyla. Zeyla. Vay, bu xəstəxana mənim zövqüm hardan bilir? Vay, bunun qızıl dişinə bax! Ölürəm də beləsin ki, adın nə də o? Nazlı qız. Nazlı xanım. Adı da o de, adı da o de. Güzel. O ne iğneyi durdun bura? Ne de o? Korkma. Sakitleştiricidir. Babat da sakitleşmiştir. Bir şirin yuhu var gör. Ama seni görenden özüm sakitleşə bilmirəm. Oh. Bığılı çıpa çıpsa, şirinim. Ne şirinim? Bir de tələsmə. Bu, mən yaxam da açıqdı. Ooo! Əvvəllər məsum gəncləri stəkanla dərman açıb, bir hoş eləyib başını oynatırdınız. İndi İğne vurursunuz. Bacım. Özündən gedən kimi şərəf və ləyaqətini alçaldırsınız elə. Şirinim. Mən razı olmaram. Mənim şərəf və ləyaqətimi alçaldırmaq. Şirinim. Çupa-çups. Dayan. Çupa-çups. Dayan. Şirinim. Dayan ha. Dayan. Dayı. Nə edirsən sən? Pakizə Ceyla dalınca da bu enli kürək. Xeytdirik eləsən dayı. Yaxşı. Bəs deyirdin, problem deyil, bilsələr. Bir kəlmə də işini deyə bilmədin. Üzbəüz desəm yaxşıdır da. Amma səhərdən elə demirdin. Asan deyilmiş. Heç bundan sonra da asan da olmayacaq. Kim deyil? Anam. Anam da. Həh, indi də görmə necə deyirsən. Nə var, çox da rahat deyərəm. Nuray,
narahat oldum ey. Bu cavablar çıxmadı. Mənə görə narahat olmuşsun? A, sənə görə narahat niyə oluram ki? Sən həyətdə, küçədə, orada, burada ayaq yalın baş açıq böyüyən qız olmuşsan. Mürəbbiyə su qatıb marazilkəyə qoyub sok əvəzi içən qız olmuşsan. Həyətdə, orada, burada ağacların altında almaları yeyərək böyüyən qız olmuşsan. Səndən qorxmuram. Otural deyə, əl üstündə belə pambıq kimi böyüyən. Dedim birdən xəstələnər. Evində bilməzsiz onda mən nəyini yerəm? Tural da yaxşıdır, narahat olmayın. Onda sənə bir şey olur? Alo, Nuray. Nuray, eşitmirsən? Ay, qızı öldün? Alo! Ana, siz gəlin, Turalgilə hər şey danışarıq. Nə oldu? Heç nə. Dir gəlin Turalgilə. Görəsən nə pişirib lan, ay almaz. Dayı! Dayı, mənim bir problemim var, həll edəyəm bürəm. Əni problemim var, deyəməm, həll edəyəm. Deməli, dayı, mənim qarşımda üç dənə variant var. De görüm. Hə, birinci variant budur ki, mən bilmirəm, gedim dayı dostuma deyim ki, Ceyla boş söhbətdə dayım üçüncünü tapıb. İndi bilmirəm ki, gedim Ceylaya deyim ki, dayım sənin üstə başqa bir saxladığı var. Bilmirəm, gedim o təzə tapdığıma deyim ki, dayımın bir arvadı var, bir də saxladığı. Yaz, hə? Sən... Özü görmədin ki, o özü məndən yapışıb, mənim onunla heç bir əlaqəm yoxdur. Ay, o mənim heç... O mənim heç zövqümdə deyil, sən görmürsən onu. Başqa adam deyil, burada başqa adamdır. Dayı. Yoxsa mən o tipdə qadını neynirəm? Yox, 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 dayı, mən gördüyümü gördüm, o da qaçırdız belə, əl-ələ qaçırdız, mən gördüm. O sən gəl. Hə. Qadın alıram. Bax, gedirik parkusala, düzdür. Sən də gedirsən. Nəyəm, başını elə şeylərlə ağır etmada gedə istirahətimizi elə, hə, gəl. Hə? Onda gedim mən Ceylaya hələlik bir dənə qəlyan düzəldim. Gec, gec. Sonra görək nə qayrıq. Getdim görəm. Ha, gedir. Oh. Ay, yeni şamaq, yeni şamaq. Yeni bir 40 tonluq kamaz yeriydi. Ay, onun qızıl dişi lap bağlımı başımdan aldı. Çeyin yeri o adam. Neyse. Ay, rahat danış, sən zəng eləmirsən, səndən gedir. Mənim ehtiyacım bir manat da gelmir. Ha. Ha, yaxşı, onda öyrənə zəng eləyərsin. Özə mənə bax, zəng elə, yekə kişisən. Hala yığırsan evə pulu? Oldu yaş. Rahim müəllim, nəsə var, nəsə tapa bildiniz? Məlumat. Ay, ki, abi, qardaş, bir səbir ol. Araşdırma gedir, iş görəməyəm mən burada. Rahim müəllim, mənə məlumat lazımdır. Pulu nə qədədir, xərcdədir, problem yoxdur. Ay, ki, olsa mən dədəmin pulunu xərcləyirəm, nə sorasan, ha? Mən nəyəsə qənaət edirəm, 50 qəhbirlər uçuruq havada bir dənə məlumat əldə eləmək üçün. Nə daşdırırsan? Bağbanımın bankası vardı, 50 qəhbirli bankası. Səhərdə axtırmışam, yarısı yox deyir ki, rahat ol. Rafil müəllim, nə 50 qəpik? İş böyükdür, dollara keç, manata keçəcək. Mənə məlumat lazımdır. Ha? Heç. Bax, ha. Bax, özün böyüksən, rəskoda özünə atırsan. Qoy görəm. Aaa! Sənə cür bir dənə yaxşı iş var. Həll elədün, bir dənə şah manatdır sənə cür. Gönə deyirəm. Bizim bu Sərxan mənim işidir, daha elə olsun ki, burada bir dənə belə oyanmayan olmama. Aparaqda bu çamadanı. Yeni gedə, yox. Biro qalmışdım, hə? Pakizənin çim çəkdirən çamadanını götürüb. Oraya da çamadan olur. Sən o çamadanın vidini görəndim. Tükülərim biz olur, hə? Sən Ceylanın sümqasını görmüsən? Bir dənə bazar sümqası var. Pah! Nə boyda, hə? İçinə nələr yerləşdirmir, hə?
El olub ki, inan, soğuk yere düşmüşük. İkimiz de girmişik onun içine, yatmışık. Bilirəm soğuk olmuyor. Alo. Atam da mən yığda. Apa güzel. Papa mənə yığ nədir? Sənin öz balansında orada 4600 manat pul var. Ayıbdır. Bu qədər də yoxdur. Çünki çəkdirmir. Balansdır. O baran balansdır. Ay mərəmim, mən heç olmasa arada bir padruqalarımla danışıram da. Atam heç kimlə danışmır, şəxsi nömrəsindən heç kim yığmır. Atamın balansında 14 min manat pul var. Mən də deyirəm ki, məni yığsın, heç olmasa balansı azalsın da. Bakı sən, ata bana çim çəkdirir sizə siz məni. Balansda boyda pul saxlayarlar. Sənin balansında bir dənə 94-ün çəkikası yatır. Dədənin də balansında 2006-2007-nin hündayı. Balans belə olar, ömür boyu vız vardır, be man. Dayı! Deyirəm, bəlkə bu dayı dostumun nömrəsini götürək. Gedək ilk gündən iş eləyək, bir çeşkə götürək, dayı. Nə varsa, dayı? Mən illərlə bundan istifadə edilmək, mənə gözü kör gəlir. Sən bir dənə maşına görə, ayıb də. Ona görə demirəm, dayı. Mən neçə ildir maşına pul yığıram. Bunun balansı qədər pul yığamıram, ey. Alo, atam. Yaxşıyam ata. Ata, sən Ceylan üçün həkim demişdin, nə oldu o həkim? Qızım, ora bir həkim göndərirəm. Bax, həkim deyirəm, məsələn. Almaniyada orta məktəbi qutarıb. İsveçrədə hazırlığa gedib. Universiteti Fransada qutarıbdı. İtaliyada magistratını oxuyubdu. Ha, həkim deyirəm, məsələn, həkim. Zavallı çayla bir adam tərlətməyi var ki. Ha, bax, gəlsin görərsən, bir həftəyə o Ceylanı Türkə sarayla nə tər sağaldır. Yaxşı ata, yaxşı. Onu da gözləyirik. Qızım, öz vəziyyətin necədir, hə? Plazada ehtiyacın yoxdur. Əgər varsa, de, 1-2-3 milyon göndərim xərcləginən. Yaxşı, yaxşı, yaxşı. Bax, ehtiyacın olsa, de ha. Oldu ata, sağ ol. Yaxşı, yaxşı, oldu, yaxşı. Rəsmə qurban, kateyimin dirəyi. Şirindir. Mirəmim, çox gətirmişsən həyatım. Bak isə sən zəni o səsinin çim çəsli bütün öhtəsində salma. Mən şair deyiləm, ruhum incədir. Bığlı çıpaçıbsın, keyfi necədir? Gələn, gələn, buyurun. Ürəyiniz istəyən yerdən əyləşin. Orada otura bilərsiniz. Yaxşı. Gəl. Gəl, gələn. Mansar belə olur. Burada qəşəkdir. Amma Zita xanım, bəs böyük otaqda niyə oturmadıq, hə? Böyük otağı təzə təmizləmişik.
Onun için burada otursanız daha yaxşı olar. Düz deyirsiniz. Geçmişti burada. Ha, geldiler, geldiler kahramanlar. Ha, ne oldu Tural? Analizlerin cevabı nece çıktı? Kızım, ne oldu? Öyle ciddi bir şey yoktu. Ha? Nuray... ...talsemiye taşıyıcısıdır. Almaz. O nedir? Mandarin növü değil. Ben ne? Dayan da. Demeli siz artık evlene bilmirsiniz. Yok ana. Evleneceğiz. Ayda. Yüreğim çıkmıştı. Esas budur ki evlenirsiniz. Dena et. Serkan'ın telefon numarasını pozmamsan? Yok yok. Telefonumla da özü ezberlemişim. Her eğitmana karşı Serkan'ı elden bırakmak olmaz işte. Ha ya. Bu yani bu dediğiniz o talasimiyanın uşağa ziyanı zadı olmaz ki. Necə yana olmaz ay Sərvət? Bu çox təhlükəlidir. Məncə uşağı götüzdürmək lazımdır. Abort. Ay. Sən nə danışırsan, hə? Oy, oy, oy. Ay, bu kimdir? Bayaqdan mənim nömrəmi yığır. Dayan, bəlkə Ceyvadır. Adiyalın altından məni yığıb yoxluyur. Ey, yox. Ay, bəlkə Pakizədir. Pakizənin də nömrəsini telefonuma Pakizə yaxın qohum yazmışam. O da olamaz. İyi. Ay, bu xəstəxanadakı həkimdir. 100% mən özümdə olmayanda mənim telefonumu götürüb öz adını belə yazır. Ay, bu üçüncü olmağa razıdır. Al, bayaqdan 2-3 dənə ayrı-ayrı nömrələrdə məni niyə yığırsan? Ha? Bu bunun nömrədir. Ha? Bu mənim Levi nömrəmdir. Çupa-çups. Başa düşmədim, mən sənin üçün nəyə? Civiyəm. Ya, ayrı gözlə baxırsan mənə. Al, bir dənə mənəmi, mərəmdir. Öz arvadına Levi nömrə ilə yığır. Levi nömrə ilə bilsən də kimləri yığırlar? Bilsən də, ha? Mənim hesab eləmişsin, hansı gözlə baxsam. Çupa-çups. Nə olur, mənə də bir dəqiqə yer ayır da həyatında. Olmaz. Aa, mənim həyatım sənin üçün avtobusdur, metrodur, sənə yer eləyim. Aa, mənim həyatımda yer yoxdur, başa düşsən. Həyatımda arvadım da var, belə baba saxladığım da var. Ha, nə olur, lap yaxşı. Mən də sənin dıngılışın olum da. Eşsəm, o dediyin adda məndə həyatımda vakansiya yoxdur. Başqa. Onda mənə də saxla. Hə nədir? Birini saxlaya bilən, ikisini də saxlayar. Eşsəm, mənim tərbiyəm maa yol vermir, o hərəkət edeyim kiməsə qarşı. Başa düşdün. Əs səni demirəm, özümü deyirəm. Deyirəm, şəxsən mənim səndən başqa bir-iki dənə dıngılışım var. Baba, biraz həyəcanlı oldu, xoşuma gəldi, xoşuma gəldi. Dayı! Sən bayaqdan kimdən danışırsan orada, dayı? Üşümlə, dostuna danışır. Mənim de kimlə danışmaq ihtiyarım yoxdur, arkadaş. Elə eləmə ki, Sərvət müəllimə. Yox, sənin Sərvət müəllimdən qorxmadı olmur idi. Ceylayla Pakizəni salaram sənin üstünə, didik-didik eləyərlər ha səni. Dur! Kimlə danışır ki? Ay, heç kimdən, ölürüm, gözləmə, heç kimdən. Ay, Ceyla, kimləsə də danışırlar da, özləri bilərlər. Nə bu telefon var, onun kimisəmə istəmirəm ki, qovmaqda balın yanında sənin səsin çıxsın. Sakit qadın, sakit. Rahim əllim, nəsə məlumat var, nəsə bir şey gezəyim burada edilər. Sən deyən belə bir səxan mən, məlumat yoxdur. Toya hazırlaşırlar, dəvətnəmə yazırlar, Turalın bahçısı gəlir xaricdən, elə yəni. Bu elə belə məlumat deyil, ha. Park Qusar, istirahət mərkəzinin sponsorluğu ilə Ay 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 serialı reklamlardan sonra davam edəcək. Park Qusar, istirahət mərkəzinin sponsorluğu ilə Ay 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 serialı reklamlardan sonra davam edir. Səndə nə qədər pul qaldı ki? 35 qəpik axşam
Götürəcəm səndən. Hə. Oldu. Rahim müəllim, nəsə məlumat var? Nəsə bir şey gedəcək burada dedilər. Sən deyən belə bir səhəmə məlumat yoxdur. Bir toy hazırlaşırlar, dəvətnamə yazırlar. Turalın bahçı gəlir xaricdən. Belə yəni səhər deyirlər. Hə? Görüm demişdim mailə göndər. Turalın bahçısı. Bunu hara yazdı? Turalın bahçısı. Siz kim dediniz gəlir Rafiq müəllim? Turalın bahçısı. Hə? Bə. Turalın bahçısı. Turalın bahçısı. Bunu hara göndəriblər. Turalın bahçısı. Turalın bahçısı. Rafiq müəllim. Can. Bu hele belə məlumat deyil ha. Saçını daraq vurduqca göy sabunu iyi qalxır, bütün gözlərim yaşardı. Hə, digər. Saçımı göy sabunla yuyuram ki, kəpək düşməsin. Ay, Cela, başına bit düşər. Hə, yox, bit düşəndə öl, ayda bir dəfə gedir başını dərmanını apar, ölətdirir moykada. Hə, gid, az danış. Nə oldu, həkimlə xəbər çıxmadı? Öyək qalaq burada. Danışmışam, Cela, əsəbləşməyin də harada olsa gələr. Qiyaz, git qapını aç da. Ha, mənim nəyimə lazımdır, isti yerimdən durum, gəlim qapı açım. Məryəmim, zəhmət olmasa qapını aça bilərsən. Oy, Bakizə, ətimi tökmə. Məryəm, git qapını aç da. Gəldim, zanır. Gəldim, gözlərim. Buyurdum, belə şirin-şirin çağırdamaz. Açıram, canım, açıram. Yaxşı, Dönürə. Anam da tanımırsa anamı. Fikir vermə. Mən vicdan əzabı çəkirəm. Niyə də Nuray, niyə? Neynəmsən ki sən? Sənin nə günahın var? Tural, biz gərək onlara yalanla mənim hamilə olduğumu deməyəydik. Gər ki, yalansız evlənə biləydik. Nə olursa olsun, biz yalan deməməliydik, səhv eləmişik. Məli, yalan deməməliydiniz. Necə yəni? İndi siz... Mən öyrəndim. Aha. Bu qız Avstriyadan gəlmişim, Turalın bahçısı. Haradasa saat 2-3-ün olacaq aeroportda. Bu da bax reysin nömrəsi. Yaxşısınız, xanım. İstirahət Mərkəzinin sponsorluğu ilə Ay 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 serialına baxdınız.